Hemen hörüzler, bak bak budur. Gene maddi medeniyet numuneleri, bak bak. Ne? Anam bu suda. Ama az az kalıp, karga suyu. Keçmiş gələcəkdə xoş gördük sizi. Biz bu barı, bəhəri, mayalı yuxarı mülkülü torpağındayıq. İndi yuxarı mülkülü Əlbəyli İnzibati Ərazi Dairəsinin tərkibindədir. Bizim Tovuz rayonunda yuxarı mülkülü və aşağı mülkülü adından qeydiyyata düşübdür. Ancaq bunlar ikisi də bir cəmaat olub. Bir cəmaat olub. Bu mülkülünün mayasını, bu barı bərəkətli adı bəlli torpağının bir nişanəsini ondan deyim ki, 7 hacı olub. İndi hacıya getmək çox asan bir şeydir. Ancaq ötən sabiqələrdə bu hac hər adamın boynuna düşmürdü. Yalnız varı halı olmalıydı, xeyrxonluğu olmalıydı, səxavəti olmalıydı. Ondan sonra hacı olardı. Və mülkülü adı da elə mülkü çox, torpağı çox anlamına gəlir. Bir şey, bir məqamı deyim ki, bu inzibatı, Əlbəyli inzibatı ərazisinə daxil olan bu ərazinin təxminən 70%, bu torpaqların 70%, sonra aşağı mülkülüdəki bütün torpaqlar və bugün əlimizdən çıxan Ermənistanda qalan o Murğuz yaylağı, Cantəpə yaylağı, Dəniz Görkən, Qanqallı yurt, bir sözlə, aranlı, yaylaqlı, qışlaqlı 14 min hektara qədər mülkülünün torpağı olub. Düzdür, ondan bu saat çox az əldə qalıb. Və budur, bax, bu kiçik bir obadan, kiçik bir eldən 7 hacı çıxmağın səbəbi. Çox mayalı torpaqdır, çox qeyradi torpaqdır bu torpaq. Mənim arxamda biz Qızılqaya deyirik. Qızılqaya, bu çox qeyradi, bunun da forması var. Bir tərəfdən baxanda torpaqdan püskürən əjdaha, əjdahaya oxşayır, elə bir daşdaşmış anakonda da deyil, demək olar buna. Bax, elə burnunla, buynuzlu qişasınla, gözünlə filan, elə bir yerdən püskürən bir əjdahadır. Buna qabaq tərəfdən baxanda, o Rus bulağının qabağı tərəfdən baxanda, Hacarlı tərəfdən baxanda, üç qız söyləyəti, heykəli də var. Ümumiyyətlə, qeyradi bir ayrıcana bir vulkanik püskürmə kimi, vulkanik bir püskürmə kimi çox bir qeyradi dağdır. Başqa yerdə bu, bizim bu ərazidə buna bənzər ikinci bir dağ, ikinci bir qaya yoxdur. Gedək, görək bizim Qızılqayamız bizə hansı o açılmamış sirrəni göstərir. Qızılqaya aşağıdan çox balaca görünür. Elə hələ biz demək olar ki, bir ətəyindəyik, birinci taxçadayıq və qeyradi görüntülər. Bax, bax, elə bir sütun qayalardır. Hər biri ayrı-ayrılıqda sütun qayadır. Və xalq da bu qızıl adını havayı yerə qoymuyor. Qızıl ulğun, qızıl qaya, qızıl dağ,
Yani kızıl çok güman ki bunun elə bərəkətinə görə, var dövlətinə görə. Bak, bu tane balaca bir yerdə, bu tane quzqulaq. Quzqulaq maşallah. Budur. Quzqulağı, min bir kək otusu, mərzəsi, min bir dərdin dərmanı olan qatır qoyruğu, dovşan alması, tuvulğusu. Bak, tuvulğu. Sana nə? Qulançarı, quzqulağı, nə bilim, yemliyi. Ondan sonra yığıb-yığışdırası, turacı, kəhliyi. Maşallah, hamısı. Mən diqqətimi çəkən bu qayalar oldu. Sütun qaya, elə bil ki, tanrı yonub, yongalayıb, hazırca qoyub. Daş yarpızı, mənim tanıdığım, tanımadığım minlərlə çiçəyi, məlhəm dərmanı var. Qalxaq görək qızıl qayamız bizi nə ilə qucaq açır bizə. Elə bir tanrı yoğur, sütun, özü də 8 bucaqlı sütunlardır. Bizim Toz ərazisində bir buradadır, bir də Əsriyin Kəmər qaya, bəzən Daraq qaya da deyirlər, Kəmər qaya da deyirlər. Kəmər qaya da belədir və mən eşitdiyimə görə qismət olsun, bir də Kəlbəcərdə belə var. Tanrı doğu 8 gülşəli sütunlar. Sütunlar özü də elə sütunlar ki, bunlar uzununa qırılmır. Böyük-böyük, bəzən 2 metr, 3 metr, 5 metr hazır sütun şəklində istifadə eləmək olur. Təbii, bura elədir ki, buna texnika filan bu mümkündür aparmaq. Sadəcə, yəni, insanlarımızın dediyini, bunların hamısı zaman-zaman buradan çıxardılıb, aparılmış yerləri dolur, durur. 8 gülşəli milli bizim, milli ornamentimizin, o haqdan gələn, Allahdan gələn o ornamentimizin özündə əks elətdirir. Yəni, Qızıl qayaya bizim yolculuğumuz davam edir. İndi bu qayanın, bu kəmər qayanın üstündə bir yerdə oturub dincimi almaq istəyirəm, nəfəsimi dərmək istəyirəm və bu yurdumuzun bu yoşanı da mənə tərpətdi. Hər yerdə yoxşan bitir. Ancaq bizim bu acı təhər, tünd qoxulu bu yoxşanın ətri bəlkə də mənə belə gəlir. Çox doğma iyi gəlir. Bu ətir heç yerdə yoxdur. Qızıl qayanın bir görünüşünü də mühtərəm tamaşaçılarımıza göstərmək istədik ki, hər an bu kameranın qənimətdir də hər anını bir maddələşdirmək, onu lentin yaddaşına köçürmək, bu da bir savab işdir. Qalxaq yolumuza davam edək. Mən söz tapıb, hörmətli dinləyicilər, hörmətli tamaşaçılar, söz tapıb deyə bilmirəm. Mənə elə gəlirdi ki, mən öz həvəskar nöqtəyi nəzərdən, həvəskar baxımından öz bölgəmizin, bir rayonumuzu imkanım daxilində tanıyıram. Hər dəfə bax, bu çəkilişlər boyunca getdikcə yeni-yeni mən açılmamış qatlardan rastlaşıram. Sağ olsun Fərzalı Musanı yol bələdçimiz təzə bir, yeni bir bizim bu insan məskəninə gətirdi, çıxartdı. Mənim xəbərim yox idi. Mən bilirdim, Qızıl Qayanı bilirdim ki, qaçaqlar mağarası var, bizim elat ona mağaza deyir. Bax, burada da yeni bu
Kızılqayanın başında da yeni bir qalaçanın izlərini mən gördüm. Baba, budur, budur. Hörüklər. Baba, baba, hörük. Eynən bizim Koroğlu'da olan kim. Baba, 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 hörük, hörük, hörüklər. Hörük indi inşallah gedib çıxası. Baba, hörük. Həmən hörüklər. Baba, baba, budur. Yenə maddi mədəniyyət nümunələri. Baba, bax, nəhəng küpün qırıqları, nəhəng küp qalıqları. Baba, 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 baba. Küpün qalıqları. Baba, baba, bunu. Hə, bizim Fərzəli Musa tap. Yəni, böyük. Budur, hamısı. Hamısı, baba, baba, bu. Budur, budur. Baba, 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 bu. Bu, yəni. Çox qəribə də bunun da naxışları. Naxışları var. Budur, hamısı. Budur, baba, baba. Baba, bu da bu. Bu da küpün. Küpün altı. Şahitlərin deməsinə görə nəhəng bir küp olub. Altı nazilib. Böyük, nəhəng bir küp. İçində də acana torpaq. Torpaq. Budur. Bir üzü qara. Bəlkə də o yandırılmış. Bu dəfn adətlərinlə bağlıdır. Bax, budur. Bu da yenə bir fragment. Bu heç kimə məlum deyil. Bax, bu bizim birinci dəfədir gəlib. Gəlmişik buraya. Bu Əlbəylinin, Mürkülünün Qızıl Qayasında qalaçanın olmağı, yaşayış yerinin olmağı heç kimə məlum deyil. Budur, küpün qalıqları heç kimə məlum deyil. Bu da bizim açılmamış sirlərimizdən, nümunələrimizdən biri. Yolçuluğumuz davam edir. Görək bizi indi hansı sürprizlər gözləyir. Bax, bax, bu hörük, hörük belə davam edir. Hamısı hörük. Budur. Fahir qardaş, gəl bir. Bax, bax, bax. Budur. Qala büstlərinin, budur hörüklər. Hörük bu ilkin, bəlkə də üçüncü dairəvi. Birinci ola bilsin ki, çox güman ki, aşağıdadır. Aşağıda, bax, oxudan o daş olan yerdə bu ikinci. Üçüncü də indi uzaqdan görünür. Diqqətimi çəkdi, gedək oraya. Həmən o qalaçamızın yeni tapdığımız, heç kimə məlum olmayan bu qalaçamızın, qalamızın yaxınlaşmaqdayıq. O üçüncü o əsas bürcünə yaxınlaşır. Budur bürcün daşlarıdır. Nəhəng daşlar zamanın keşməkeşlərinlə bu yonulmuş, qırılmış daşlardır. Hamısı hörükdən götürülmüş daşlardır. Yəni çox qəribədir. Çox qəribədir bunun necə deyim, naxışları var. Çox qəribə. Sanki balıq qulağıdır, balıq qulağıdır, burada qaya daşlarıdır, nəhəng daşlarıdır, hamısı budur. Hamısı hörükdən uçurulmuş, dağıdılmış. Bax, sonra çox qəribə bunun naxışları var, çox qəribə, çox qəribə, çox qəribə bunun zamanı. Oh, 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 budur. Bu daşlar hamısı hörükdən. Bax, bu qalaçaya yaxınlaşmaqdayıq biz. Bu daşlar, nəhəng daşlar. Birinci dəfədir, hörmətli tamaşaçılarımız. Bax, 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 nəhəng qayalara baxın. Bu qayaları, bunu insan, hansı insan, hansı qüdrətli insan bunları qoyub. Bax, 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 nəhəng. Bu. Bax, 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 bax. Nəhəng hörüklərə baxın. Bax, bunu hansı insan qoyub, hansı Oğuz babalar. Mənim yadımdan çıxmır. Köhnə kişilər, köhnə babalar deyirdi ki, bizdə qədim bəzən təsərrüfat fəaliyyətinə əlaqədar qədim qəbirlər çıxır. Orada insanın o oma sümüyü az qala indiki insanlar böyüklükdə. Yəni nəhəng Oğuz qəbirləri olsun. Ola bilsin ki, Oğuzun da əhvalatını inşallah danışar. Bax, bu da çox qeyri-adi bir daşlardır. Bunu hansı insan qüvvəsi gətirib qoyub. O böyük nəhəng babalar. Mən xahiş edirəm, operator. Bura yönəldim. Çox xahiş edirəm. Bu da ilk dəfədir. Birdən-birə mənim diqqətimi çəkdi. Yuxarı, bax, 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 insan ləpiridir.
yalın ayaqla atırıq. Üstündən yuxarıdan götürün, bax görəcəksiniz bunu. Yuxarıdan daha yaxşı görünür. Ləpir. Ləpir. Bax, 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 ləpir. Nəhəng insan ayağının ləpirin izi. Lavada qalmış. Bax, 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 hansı onun o belə deyək ki, mayası, ayağın mayası da olmaqla görünür burada. Yuxarıdan bəlkə də daha yaxşı görünür. Fahir, operator qardaş, buraya gəl. Gəl gör nə, nə tapırıq, gör nə var burada bir. Gəl bir. Buna bax, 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 bax. Bax, qədim babaların çəkdiyi, bax, yarpaq, bir yarpaq. Sarp qayıya, bu sarp qayıya özü də çaxmaq daşıdır. Çaxmaq daşına bunu necə çəkiblər, nə təri çəkiblər. Zaman-zaman mamırıq müəyyən yerir, ancaq aidincə bilinir. Yarpağın ayası, əlin ayası kimi. Hamısı, bax, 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 bax. Bəzən indi yeri gəlib deyirəm, biz Qobustan qayalarındakı o qədim təsvirləri yaxşı görünsün deyim. Bəlkə də məkirli şəkildə, bəlkə də bilməzlikdən onu, o cizgiləri, o min illər boyu, 100 min illər boyu o qədim insanların, əcdadlarımızın o çəkdiyi o cızları daha da dərinləşdirdik, ağ elədik. İndi bəzən bizə damğa vururlar ki, tarixi saxtalaşdırıblar. Buna əl vurmaq olmaz. Mamırlıyı o zamanın, yüzillərin, min illərin yadigarı necədirsə elə qalmalıdır. Buna təzələnən bunu hər hansı bir alətdən, ya əldən, ya daşdan necə deyərlər ki, qazmaq olmaz. Tarixin yadigarlarını silmək olmaz. İndi yaxşı işdir. Hamı da alqışlayır, biz də alqışlamalıyıq. Bakımızda o qədim binaları ağardırlar. Ancaq Avropanın və dünyanın ayrı-ayrı ölkələrində görürsən ki, o ton deyək də, o arxitektur dilində desək, arxitektur ifadəsindən desək, tonunu götürüb o zamanın o şırnaqları da orada qalıb, bəzən o yağıntının, atmosferin müxtəlif təsirləri. Mənə elə gəlir ki, ancaq o qədimlik, o qədim izləri itirmək lazım deyil. O cümlədən bax, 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 yeri gəlib deyirəm, bax, bu qədim insanlarımızın, bax, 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 bu, bəlkə də bu daşın ağırlığı yalan olmasın, bəlkə də 2 tondur, 3 tondur, bu çaxmaq daşıdır, çox Ağdağ daşıdır, Ağdağ, bizim Ağdağ daşında çaxmaq daşıdır. Budur, bu bir qəlpəsi qırılıb burada, bu çox nəhəng daşdır və az qala yerə bitişir. Birdən-birə yolçuluğumuzun atı çapdı, o da babalarının ruhudur. Hörmətli tamaşaçılar, mən həqiqi də duyğulanıram, çox duyğulanıram. Boynuma alıram ki, onun üçün deyirlər ki, evdən başlanır vətən. Öz bölgəmizin tarixini bizə məlli bilirik, o da olar. Vətənimizin, dünyanın tarixi. Heç bir yerdə qeydiyyatda yoxdur. Bizim tarix abidələr kimi də qeydiyyatda yoxdur. Çox möhtəşəm bir qaladır. İndiyə qədər açıq etiraf edirəm. Mən gördüyüm qalaların, qalaçalardan ən möhtəşəmidir bu. Və mən özlüyümdə tədqiq eləmişdim ki, 12 Tovuz ərazisində qalamız var, qalaçamız var. Hələlik mən ikisini də əlavə tapmışam, 14 deyirəm. Hələlik 14 deyirəm. Mən indi bilmirəm, inşallah çox böyük bunların olmağı, çox böyük bir tarixdir, dirəniş tarixidir. Mübarizələr tarixidir. Və mən təsadüfən, bax, bu əlimi qoyuram, bax, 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 çox qəribə naxışlar var bu daşda, çox qəribə burun-burun naxışlar var. Burun-burun, burun-burun. Bunu özdə çaxmaq daşında, bunu necə açıblar, nə fər açıblar. Çox qəribə, bax, bu daşların dağıdılmış, uçulmuş hissəsi, çox daşlar burada, yəqin ki, çox hissəsi də yumalanıb, gedib, sirri naxışda. Bəlkə də indi bu təbii daşın öz tonu, öz arxitekturası, yaranışından belədir. Hər halda qeyri-adi naxışlar təsiri bağışlayır. Çox nəhəng daşlardır. Yenə deyirəm, bunu Oğuz babalardan başqa kimsənin qoyduğuna heç kim inana bilmir. Bu da yenə buruq-buruq. Heç yerdə rast gəlinmir. Heç yerdə rast gəlinməyən özdə çaxmaq daşından olan bax, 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 bax. Buruq-buruq, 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 buruq-buruq.
bu daşların özü buruq-buruq. Sanki balıq qulağı kimi. Balıq qulağı da buralarda heç vaxt olası deyil. Baba buruq-buruq. Allah. Necə? Sən operator qardaş, sən böyüdülmüş şəkildə gör bunu götürə bilirsən, böyüdə bilirsən. Bunların hər biri işlənməlidir. Hər biri ayrı-ayrılıqda işlənməlidir. Çox qeyri-adi daşlardır. Bu daşları gördükcə babalarımızın danışdığı bir əhvalat yadıma düşür. Rəvayət, belə bir rəvayət var ki, Oğuz atdan evə gəlirdi. Birdən qabağına bir oyur-oyur oynayan, ancaq qanının yaman qaynadığı bir canlı çıxdı. Bunu götürdü, çəkməsinin boğazından içəri saldı, yəni çəkməsindən boğazdan içəri və gətirdi evə. Anasına dedi ki, ay ana, bu nə olan şeydir, nədir? Ana fəhimli adam idi, bəsirət gözü açıq idi. Dedi, ay oğul, ay bala, bu insandır, bəni insandır. Dedi, bu bəni insan nədir, nə olan şeydir? Dedi, biz dövranımızı sürüb gedəsiyik, bizim vaxtımızın tamamına bir şey qalmıyıq. Gələcək bunlarınkidir, bu insanlarındır. Dedi, ay ana, bax bu əl boyda olan şey, bax bu nəyin bir halda ki, Oğuz onu çəkməsinin boğazında gətirmişdi. Bunlar dünya, bunlar nə arasıdır, dünyanı bunlar idarə necə eləyəsidir? Dedi, nə bilim, belə deyirlər, belə köhnə görücülər, bilicilər belə deyir. Deyir, yaxşı, onda bu bir halda ki, bunlar belə ağıllı məxluqdurlar. Onda mənim bu atımın arpa torbasını başına keçirsin, görüm, bunlar doğrudan mağıllıdır. Şərti eşidən insan nə olasıdır? Axıra dırmaşdı və Oğuz arpa torbasını arpa ilə doldurmuşdu, yemləmək vaxtı idi. Arpanı başladı, insan xışıldatdı. Xışıldadanda at başını aşağı eləyəndə arpanın arpa torbasının ipini atın boynundan keçirdi. İnsanın bu fəndini görən Oğuz dedi, hə, bax, inandım gələcəyin bunlara qalmasına. Orada bir bayatı çəkmişdi. Mən təəssüf eləyirəm o bayatını, mən çox peşmançılıq eləyirəm ki, o bayatı yadımda qalmayıb, uşaq vaxtı olandır. Ancaq bizim müəllimimiz Mircalar Paşayev rəhmətli, Mircalar müəllim həməşə bir bayatı çəkərdi. Elə o bayatı da mənə uyğun gəlir, deyir, buradan bir atlı keçdi. Atın oynatdı keçdi. Ay kimi, gün kimi şəfəq saçdı, ay kimi batdı getdi. Qubarlanıb bu bayatını çəkir. Rəhmətli Mircalar müəllim bunu həməşə ritorikada da, bənzətmədə də çəkərdi. Və bu bayatıdan sonra da çiyini atdana o rəhmətli gülərdi və o gülüşündə bir ilahi kədər var idi. Gülərdi və o gülüş donub qalardı, o nurlu çöhrəsi daha da nurlanardı. Və bu əhvalatı da danışmaqdan özümü saxlaya bilmədim, Allah rəhmət eləsin. O kişilərə, o Oğuzlara, bunlar yalnız bu Oğuzların qüdrəti, imkanı daxilindədir ki, belə ağır daşları, nəhəng daşları gətirib qoyublar buraya və dünya da boşuna deyir ki, bu və qeyri-adi burada naxışlar. Və çox qəribədir, indi mənə bələdçimizin dediyinə görə və az çoxdur mən buraları, bu həndi tanıyıram. Belə formalı, belə naxışlı daşlar yoxdur burada. Burada yoxdur. Bu da İlahinin bir möcüzəsidir. Bilmirəm, bunu əldən yonublar, nə ilə yonublar, çaxmaq daşı, nə ilə yonmaq olar, bu çaxmaq daşıdır. Yəni, bu o qədər sərt daşdır ki, bu yonquya da getmir. Bunu nə iləsə cızmaq da mümkün deyil. Bax, bu da codur, cadar-cadar daşlardır. Çox qəribə burada, indi mən naxışlar gördüm. Elə bil ki, cüyür buynuzu, elə bil cüyür buynuzları, bax, qoşa cüyür buynuzları elə bil çəkiblər.
az qala biraz bizim keçi buynuzuna oxşur. Ancaq əsasən cüyür buynuzu, cüyür buynuzu. Bax bu çaxmaq daşının üstündə bunlar necə var? Necə eliflər və ay hörmətli operator qardaşım. Gör hardan buraya bu daşlar haralardan nə ilə qaldırılıb gətirilib və bu qayanın özü qaya daşı ayrıdır. Bunların hamısı çaxmaq daşıdır. Burada çaxmaq daşı yoxdur. Burada çaxmaq. Bunların hamısı kənardan gətirilmədi. Hamısı bax biz bayaq töşüyə-töşüyə nəfəsimizi nə gücdən ala-ala gətirdiyimiz daşlar və bu nəhəng o qalanın, qalaçanın daşlarıdır. Qalaçanın daşları və bu da buruq-buruq daşların. Yenə deyirəm, bu çox qeyri-adi, bunun özü bir təbiət möcüzəsidir, Allah Taalanın möcüzəsidir. Xahiş edirəm, gəl buraya gəl. Bax, yenə bunlar hamısı o cüyür buynuzunu xatırladır mənə. Cüyür buynuzu. Bax, çaxmaq daşının mən belə özündənmi, nətər deyirlər, yoğma mı? Buna heç yerdə rast gəlməmişəm. Bu qədər mən, bu da at qulançarı dediyimiz, bu da çox ləziz. Bunu da iki daşın bir arasında, bunları da deməyirsən, olmur. Gəl, xahiş edirəm, gəl bura, gəl bu nəhəng daşları. Gəl, buradan daha yaxşı görünür. Gəl. Ay, mənim Fahir qardaşım, gəl görək, bax, sən də. Gəncsən, çox gəncsən. Baba, bu da elə bir ki, çərx fələk kimi. Baba, bizim maşallah bu saat çox müasir kameramız var. Baba, çərx fələk. Çərxlər o həyatın sonsuzluğuna işarədir. Bir nöqtədən başlayıb, gəlir. Bunu kamera ilə götürmək mümkündür. Bax. Mən özlüyümdə indi birdən-birə mən cüyür deyirəm. Bəlkə cüyür deyil. Tamam ayrı bir şeydi. Tamam ayrı formalardı, ayrı formalar. Bax. Hansısa kodlaşmış. Burada işarələr sirri-sehri. Bu birisi də 12 mi? Çox qeyri-adi formalardı. Kəşf elədiyim bu qalanın, bu qalaçanın özəlliyini təsvir eləmək. Bunu elmi ekspedisiyalar işləyir bəzən. 6 aylardan, illərlə ilk görünüşdə mən ilk təəssüratlarımı bölüşmək istəyirəm ki və boynuma da alıram ki mən indiyə qədər bilməmişəm, görməmişəm. Çox nəhəng bir, indiyə qədər gördüyümüz toz ərazisindəki ən nəhəng qaladan biridir. Və qalxaq, görək nə gözləyir bizi. Baba budur, hamısı lap üstünlə belə də getmək olar, gəlmək. Saxsı qırıqları, küpə qırıqları budur. Burada çox gür yaşayışdan xəbər verir. Budur. Bax. Nəhəng yenə bu da küpün. Bir küpən hamısı görünür. Bax, budur. Budur küp. Bax, birinci dəfədir mən ayağımı basıram buraya. Ayağımı basdığım tərzdə də, yəni, budur, cilalanmış bir daş. Sonra ocaq yeri his. Hamısı aydın görünür. Tədqiq olunmuyub buralar. Budur. Hamısı hörük. Budur, bir hörük də buradadır. Göydaşda bizim o sement materialı, o tras dediyimiz materialın daşları. Budur, bax. Bu da ayrı bir küpün. O tamam ayrı küpüydü. Bu da onun ayrı bir küpün qırığı budur. Budur, bax, nəhəng. Nəhəng küp budur. Həp, tana. Çıxardıqlar yəqin dəfn axtarına. Bu da tamam ayrı bir küpdür. Bunun qalınlığına baxın və çox zərif işlənmiş. Tana nəhəng küp. Dəfn axtaranlarımız yəqin zaman-zaman gəlib. Çox qəribədir. Hər cür küp qırıb. Bu da tamam, bax. Bax, bu. Gör, bizim onsuz da bu saat çox gözəl aparaturamız var. Çox zərif işlənmiş və naxışlı qara. Bu da yəqin qulp yeridir. Nədir? Ya küpdür, ya hər hansı bir yağ qabıdır.
Mən bax birinci dəfə çıxdığımız ay. Hə bu yerdə rast olan maddi mədəniyyət qalıqları hamısı bunu elmi ekspedisiyaların işidir ki, bunları axtarsın, tapsın. Nədir? Kim bilsin burada da tariximizin hası açılmamış qatları yığılır. Təsadüfən qarşımıza çıxandır. Biz bunu tədqiq üçün də gəlməmişik. Sadəcə bəli. Çıxmışıq hamısı. Budur. Böyük şəhər mədəniyyətindən xəbər verir. Hə, budur. Çox güman ki, burdan küp tapıblar ya da örüklərdir. Bax, örük, örük yerləridir. Budur, kəlafa yerləri. Bura örük var da bir hə. Bax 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 bax. Bax. Yaxşı bax. Bax bax. Boşluqdur. Deməli bura qalaçadır. Nə bax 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 güp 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 buldur. Boşluqdur. Təmiz bax örükdür. Örük bax bax bilinir. Bax bax böcək. Operator qardaş gəl görüm bura. Bax bax bax. Budur. Örük. Burdan da bu tərəfdən daha yaxşı yəqin görünür. Bunlar budur, buradan, oradan bəri. Bu tərəfdən, budur, görünür. Buradan, bu aşağıdan görünür, oradan görünməz. Hə. Çox güman ki, həmən o qalanın bürcüdür. Bürc hissəsidir, iç qala deyək də tipli inşa olunurdu. Bu iç qala, çox güman ki, iç qala və bunun bürcü olmalıdır. Gedək görək, bürcün yerini tapa bilirikmi? Ki, yəni, tüstü ilə xəbərləşmə, həmi ya düşmən hücumundan müdafiəni qonşu elatlara, qonşu ellərə, qonşu qaladakı istehkamda olanlara və yaxud da evlərdə şənliklərə xəbər vermək və yaxud da xeyir işə çağırmaq, el şənliklərinə çağırmağa xidmət edir. Bunların hamısı budur. Bu qala... Düzdür, mikrofonumuz çox həssasdır. Hamısı boşluqdur bura, bax, bax, bilinir. Qalaça. İç qala və bunun... Çox güman ki, hə, budur, bu, hamısı boşluqdur, bura böyük, çox böyük, bax, bax, çox böyük. O boşluq yarandı, Sovet hökuməti dağıldı, hə, aradakı boşluq dövründə dəfnə axtaranlar hər yerdə görəşən kimi başladılar axtarmağa, işməyə. O cümlədən birində burada işiblər, budur, bax, yəni maddi mədəniyyət nümunələri, hamısı, budur, küp qırıqları. Ocaqdır. Ocaq daşının yanmış daş. Hamısı bu cür yaşayışdan xəbər verən bu şəhər mədəniyyəti nümunələri və mədəni qat. Mədəni qatın mədəni qat göstərir. Bunların hamısını bax. Heç bir yenə deyirəm olmasa belə adi gözləndə görünür burada. Çox böyük yaşayış olub, çox böyük hamısı, bəli. Ha, bilinir. Ha, bura qalaça, gözdən görünür. Gözdən görünür ki, bura qalaça olub. Qalaça olub və bu qalaçada da neçə əsrlər, neçə yüzillər boyu, minillər boyu bizim babalarımız o qəhrəmanlıq nümunələri göstəriblər, qəhrəmanlıqlarına şahidlik eləyib. Bəli, bu qalaça, bu bürc, qala bürcüdür. Hə, qala bürcüdür. Və bunlar da boşluqdur. Və bu qala bürclərində də adətən uzun müddətli müdafiədə yəni dayananda ya düşmən əhatəsində olandan burada quyular olub. Su ehtiyatı, xüsusən su ehtiyatı, ərzaq ehtiyatı yaratmağa. O quyular, quyu da çox güman ki, zaman-zaman üstü örtülüb. Yəni bu tədqiq olunmayıb. Heç bir tarixi abidə kimi də qeydiyyatda, dövlət qeydiyyatında olmayıb. Mənim də xəbərim yoxdur. Az çox mən bölgəmizin
ştatdan kənar diyarşünası kimi diyarşünası missiyasını öz üzərimə götürmüşəm. Mənim məlum deyildi, şəxsən mən bilmirdim. Və əslən babalarım da buradan olduğunu, o kətdən olmasına baxmayaraq, mən buraya çıxmamışdım, boynumu alın. Köroğlu'ya çıxmışdım, Köroğlu xəbərim var idi. Ancaq bunu yox idi, budur. Operator qardaş, gəl bəyanı. Bax, böyük. Həmən belə dairəvi, həmən o daşlar, həmən o nəhəng qayalar, hörülmüş qayalar, zaman-zaman nə qədər ki, bir də aşağıdan. Həmən bunların hamısını demək olar ki, bizim bu bölgədəki olanın arxitekturası eynidir. Aşağıdan, məsələ, bir qala divarı, burada bir qala divarı, yuxarıda bir qala, minimum 3 divar və ən yuxarıda da böyük bürc, qala bürcü. Yəni, iç qala, bayır qala. Bax, bu da bayır qalanın bir nümunəsi. Bax, budur daşlar. Daşlar o tərəfdən götürmək olarsa, gəl, bu əmdən götürüb, bizim yağışımız inşallah keçər. Gedək, görək, bizi nə gözləyir. Bax, bu zirvədən baxanda, bax, bəlkə də indi mən 2 təxminən 3 deyirəm, bəlkə də 5 olur. Lap ayaqda olan, bax, o da səddin biridir. Səddin o qalanın, lap bayır qalanın. Bura çox gür yaşayışdan xəbər verən bir ərazidir və yaşayış da su ilə olmalıdır. Bu ətrafda da bulaqlar olub, sular olub. Bəli, bəli. Bax, indi mən bilmirəm. Gəl. Bax, mən bilmirəm, bizim mikrofon götürür bunu, yoxsa yox. Bax. Çox böyük, bax. Bunların hamısı onu göstərir ki, bura qaladır. Altında bəlkə də neçə mərtəbəli. Hamısı, bax, təsadüfən ayağımı yerə vurur. Bax, boşluq. Tamam boşluq. Bax, tamam boşluq. Tamam. Tamam boşluq olan qalalar. Zaman nə qədər üstündən keçsə də ocaq yeri bilinir. Bax, his yanmış ocaq yeri, bax, bu. Bayaq ki, ocaq yerini axtarırdıq. Bu qatran, yandırılan yer budur. Ocaq daşları, yəni bunlar çox böyük mədəniyyətdən xəbər verir. Təbii ki, bu qalanın, bizə ilk dəfə bəlli olan bu qalanın özəlliyi haqqında səthi yalnız məlumat verə bilərik. Buna el arasında dumru deyirlər. Yəni, Qızıl Qayanın dumrusu, yəni dairəvi qala adından da var, dairəvi qala, amma növbəti, dediyim, bəlkə də üçüncü yarısı, dördüncü yarısı olan dairəvi bu hörüyün birindəyik. Amma hörüyün bu nisbətən görünən hissəsi. Biri də bizim bu qarşımızdadır, budur. İlk vaxt görünür, daşları görünür. Bu daşlar nəhəng daşlardır, nəhəng daşlar. Bəlkə, yenə deyirəm, 1 ton, 2 ton, yarım ton ağırlıq və çaxmaq daşlarının hamısı qurulmuş. Yenə də bunlar da çox qeyri-adi bu naxışları olan daşlardır. Məsələn, bu adı qaya daşıdır. Bax, bunun heç bir naxışı yox, filanı yox. Ancaq bunların hamısı naxışdır. Bu şəkildə bu da çox qeyri-adi. Çaxmaq daşı. Bax, bunların hamısı kənardan gətirilmədi. Gör, nə qədər. Heç olmasa, aşağı ilə belə deyək, bir hündürlük heç olmasa, 1-200 metr, 250 metr, bəlkə də çox hündürlük var. Bu başqa, o Ağdağ dediyimiz o massifdən gətirilən daşlardır. Necə gətiriblər bunu, o böyük bahadır babalar, bunları necə qoyublar? Həm çox qəribə, bax, o daşlar hamısı çaxmaq daşı, hamısı Ağdağ daşı, bəli.
Ramazan olurdur, anam ozan olurdur, derde yey dözen olurdur, haktan ey bağlanan dilim, nakış düzeni olurdu. Ay mənim operator qardaşım. Burada adam cuşa gəlir. Məni bir quş apardı. Alvıza tuş apardı. Qolumu qarış apardı. Ayağımı dəmir apardı. Deyirəm ki, yağanlıq düşməmiş, gedək Qızıl Qayamıza çıxaq. Qızılı mamır. Mamırlar da, bax, qızılı mamırdır. Qızılı. Qızılı rəhdədi, ola bilsin ki, ona görə mağaranın uçub tökülüb bir hissəsindən zindandan qaçaqlıq yaxşıdır. Qaçaqlıqdan da ölüm. Nə qədər desə, yenə qaçaqlıq eləyib. Bizim bu mağaranın özəlliyindən biri də odur ki, dəyərmiş. Dəyərmiş ki, gəlib onun əzab əziyyətlə gəldik bu mağaraya çıxdıq və hamıya göstərdilər ki, bax, torpaq belə qorunar. O daşlardakı sirri, sehirli naxışlar da başqa heç yerdə rast gəlmir.